Kanalımıza xoş gəlmisiz. Bizi izləyərək ən son xəbərlərdən xəbərdar olun. Bu gün Azərbaycan ordusu Cəbrayıl rayonunun Şixhəli, Ağalı, Sarıçalı, Məzrə kəndlərini və müxtəlif istiqamətlərdə bir neçə strateji yüksəldiyi azad edib. Qəhrəman ordumuzun uğurlu əməliyyatı davam edir. Qarabağ Azərbaycandır. Publika az xəbər verir ki, bu barədə Prezident İlham Əliyev Twitter səhifəsində paylaşım edib.